Rusiya-Ukrayna müharibəsi tam şiddəti ilə davam edir. Yenə münaqişə tərəflərinin qarşılıqlı hava hücumlarına dair məlumatlar yayılıb. Ukrayna hərbi hava qüvvələrinin açıqlamasına əsasən Rusiya hərbçiləri ölkənin regionlarına 14 pilotsuz uçuş aparatı ilə hücum ediblər. Rusiya Müdafiə Naziri isə Belqrad vilayətinin hava hücumuna məruz qaldığını açıqlayıb. Gecə saatlarında bir pilotsuz uçuş aparatı və 7 reaktiv mərmi vurulub, xəsarət alanların isə olmadığı bildirilir.